mərhəmət kanı, ey ulu tanrı, varım yoxum təkcə oğlum Qanpoladımdan 3 aydır ki məktub almıram. Hər gecə qanlı röyalar görürəm. Yəqin ki, bu qorxulu xəbərdir. Bir ildən çoxdur ki, hər ay, hər 15 gündən bir məktub yollayardı. Yox, yox, mənim oğlum vəfasız deyil. Ah, bu ki oğlumun nişanlısı İsmətdir. Qız deyil, mələkdir. Anacan, Qanpoladdan məktub var. Qonşumuz Qorxmazın oğlu Müslim verdi. Gözəl qızım, sən tək başına qarmonunu çal eylən, mən də məktubu oxuturum, gəlim. Of, Qanpolad kim bilir hardadır. Bir il öncə mən ona nişanlı idim. O gündən taleyim mənə düşməndi. Allah izzə, sən bir tərəfdə gözlə, İsmət elə səni görməsin. Bəlkə heç evdə yoxdur. Allah işitmirsən qarmon səsini, əlbəttə odur. Bu qız çox gözəl qızdır, ancaq Qanpolada aşiqdir. Bilmir ki, dərdindən divanəyik. Yoxsul, arxasız bir qızdır, ona ya yalvarmalıyam, ya da qorxutmalıyam da. Səni gitsən, bu sənə yaraşmaz. Qoy qız özü sənə yalvarsın, birdən səni tamam rədd edərsə. Qorxma, Orxan aciz deyil. Qarmon səsi kəsildi, sən get izzət. İsmət məni rədd eləsə, aləmi alt üst edərəm. Bu torpaqda ondan bir iz qalmaz, məndən yaxşısını tapacaq. Aa, Orxan, Qanpoladdan bugün məktub gəldi. Səlmə ana Mollaya məktubu oxutmağa getdi. Sən burada qayğı çək, Qanpolad da gedib qürbətdə sürünsün, mənim kimi sənin minlərcə aşiqin var. Biraz fikirləş, Dağıstanda şöhrətim, hörmətim, çoxlu varım, dövlətim var. Barmağımdakı üzük mənə Qanpoladdan yadigardır. Dünya dağılsa da, yoxsul Qanpoladdan ayrılmaram. Qanpolad dəli olmasaydı, sən kimisi ilə dost olmazdı. Onda al bu xəncəri, mənim canımı al. Halal olsun sənə, sən təbiətdə insan görmədim, sənə ar olsun. Nə səni sağ qoyaram, nə Qanpoladı.